Salam dostlar, hər vaxtınız xeyir. Bu videoda sizə növbəti yatırım saytını göstərəcəm. Gördüyünüz kimi saytımızın adı Synergis saytıdır. Dostlar, bu saytın linkini videonun altında verəcəm. Siz yenə oradan qeydiyyatdan keçə bilər. Yeni bir yatırım saytıdır. Gördüyünüz kimi rus və ingilis dili mövcuddur. Necə depozit edirik? Burada make deposit yazılan yerə daxil oluruq. Burada gördüyünüz kimi yatırım planları var. İlk yatırım planımız gördüyünüz gibi 2%'dir, 150 günlüydü, toplam 300% edəcək. Yani bu gelir elde. Mesela 10 dolar yatırsak 20 dolar kazanacağız toplam. Minimum yatırımsa 10 dolar olmalıdır zəmincə. Gördüyünüz gibi 10 dolar yatıran adam gündən 20 sent elde edecek, 150 günə 300 sent olacaq. 300 neydi? 30 dollar olacaq burada gördüyünüz kimi. Yatırım yalnız Perfect Money, Pair ve Bitcoin ile mümkündür. Məsəl üçün, deyək ki, 100 dollar yatırdıq. Gördüyünüz kimi 150 gün ərzində toplam 300 dollar pul kazanacaq. Gündəlik 2 dollar verir. Necə yatırım edirik? Burada bunu bağlayırıq. Eğer balansımızda pul varsa bunu aktiv edirik. Məsələn, Pair ile yatırmaq istəyiriksə Pair'ı seçib burada spend'e basırıq. Gördüyünüz kimi burada prosesə bastırırıq və bizi Pair'a yönləndirir. Dostlar, burada Pair hesabımıza daxil olub bunu onaylayırıq və beləcə sayta 100 dollarlıq yatırım eləmiş oluruq. Gördüyünüz kimi saytda yalnız bir plan mövcuddur desəm inanmazsınız dostlar. Növbəti planlar da var burada gördüyünüz kimi. Dostlar, sayt 13 gündür ki işləyir. Toplam yatırılan məbləğ 12.500 dollardır. Toplam çəkilən isə 16.600 dollardır. Toplam 129 akkaunt mövcuddur. Referal gəlirləri isə 5% və 3%dir dostlar. Yəni ilk planı yatırım eləmək sizə məsləhət görürəm. Gördüyünüz kimi minimum 10 dollardır yatırım, limit yoxdur, maksimum nə qədər istəyirsiniz yatıra bilərsiniz. Yəni çox yatırım eləməyi məsləhət görmürəm, maksimum 20-30 dollara can. Qeydiyyatdan keçmək də çox asan və sadədir. Burada sign up yazılan yerə daxil oluruq. Buraya dostlar, açılmadı səhifəmiz. Mən artıq öz hesabıma daxil oldu avtomatik, onun içində göstərə bilmədim. Gördünüz mü dostlar, pulu necə çəkirik buradan? Burada Shidrafons yazılan yerə gəldik. Buradan Perfect neynə yatırım eləmişsə, məhz onunla da çəkim eləyəcək. Məsələn, Pair'la yatırmışıqsa Pair'i seçib çıxarışımızı eləyirik. Bizim balansımızda indi pul olmadığı için çıxarış edə bilmirik. Yəni sayt hələ ki ödənişini eləyir, ondan narahat olmayın. Yəni neçə gün ödəyəcək bilmirəm. Ona görə də yatırım eləməyi sizə çox məsləhət görmürəm. Böyük bir məbləğdə yatırım eləməyi sizə məsləhət görmürəm. Saytda dostlar, mən elə bilirdim çoxdur planlar, amma yalnız bir plan var. O da bax bu gündəlik yansıyan bir plandır. Məsələn, depozit də eləmək olar. Mən çalışacağım depozit eləyim bu sayta. 100 dollarlıq. Burada Telegram da var. Nəsə probleminiz olsa buradan adminə də yaza bilərsiniz. Siz emailinə də yaza bilərsiniz. Başqa bir şey yoxdur dostlar bu saytda. Yəni pul yatırmadan qazana bilməzsiniz. Buradan dostlar kaşloklarınızı falan değişmeyi lazım olsa değişebilirsiniz. Ben de indi browserde problem olduğu için avtomatik olarak atır. Yani sizde bu belə olan değil. İzlediğiniz için